Hoş gördük değerli izleyicilerim. Bugün size Leningrad layihəli binada qanuni bir otaqlı mənzil təqdim edəcəm. Mənzilimiz 9 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. Qanuni bir otaqlıdır. İpotekaya yararlıdır. Mənzil təmirdən yeni çıxıb. Təmirdən sonra mənzildə yaşayış olmayıb. İstilik sistemi mərkəzidir. Mənzilimiz yerləşir Xalqlar metrosuna yaxın. Laçın Ticaret Mərkəzinin arxasında metroya piyada 5-6 dəqiqəlik mesafəsi var. Bura mənzilin giriş hissəsidir. Mənzilin sənədləri qaydasında da ipotekaya yararlıdır. Qanunlu bir otaqlı mənzildir. Bura mənzilin hamam otağıdır. Bura mənzilin mətbəx hissəsidir. Gördüyünüz kimi geniş mətbəxi var. Eyvanla mətbəxin arası açılaraq mətbəxə birləşdirilib. Mətbəx genişləndirilib. Mənzil infrastruktur cəhətdən əlverişli ərazidə yerləşir. Yaxınlığında məktəblər, bağçalar, supermarketlər və digər iaşə obyektləri mövcuddur. Mənzilin qiymətini aşağıda qeyd edəcəm. Ətraflı məlumat üçün qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Zəhmət olmasa kanalımızı bəyənib abunə olmayı və digər videolardan xəbərdar olmağı unutmayın.